Tai man yra mano didysis lūkestis, kad šitame viršūnio susitikime Europos taryba. Litva prezidenti Gitanas Nausėda və İspaniyanın baş naziri Pedro Sanchezin mətbuat konfransı zamanı insident yaşanıb. Məlumata görə NATO hərbi bazasında keçirilən mətbuat konfransı Rusiya təyyarəsinin Litvanın hava məkanına yaxınlaşması səbəbilə dayandırılıb. Nausėdanın çıxışı zamanı pilotlar gözlənilmədən həyəcan çıxışı ilə iki ölkə liderinin arxasında dayanan Eurofighter qırıcısına doğru qaçıblar. Bir sıra xarici kütləvi informasiya vasitələri yazır ki, ümumiyyətlə Rusiya Federasiyası tərəfindən bu cür qalmaqallı hava məkanının pozulması halları NATO hərbi təlimləri və ya Avropa Birliyi liderlərinin Baltik bölgəsində etdiyi səfərlər zamanı qeydə alınır.